Salam əziz və dəyərli izləyicilər. Yeni Yasamal Jasmin Park yaşayış kompleksində 81 kvadrat 2 otaq studiya mənzili satışa təqdim edirəm. Tək şəxsiyyət vəsiqəsini Azərbaycanda olmadan da, Azərbaycanda yaşamadan da, kartla maaş almadan da əldə edə biləcəyiniz bir mənzildir. Mənzilimizin təqdimatına başlayıram. Bura zal studiya hissədir. Gördüyünüz kimi, bura həm zal kimi, həm də mətbəx kimi istifadə olunur. Mətbəx mebeli yığılıbdır və təmirə heç bir əşyalar daxil deyil. İzləmədə qalın, mənzilin ilk öndəki və ailə öndəki sonda bildirəcəm. Ailə ödənişi yazanlar hamısı orada məlumatı əldə edəcəklərdir. Burada dörd gözü pildə, qaz aspiratoru və burada vanna yığılıbdır. Bunlar qalacaqdır və digər əşyalar götürüləcəkdir. Yaşaya da bilərsiniz, alıb dərhal kirayə də verə bilərsiniz. Gözəl qiymətə təklif olunur və mənzilimizin koridor hissəsi, giriş hissə. Bura isti döşəmə təchiz olunubdur. Mənzilimizin giriş qapısıdır və keçsin mənzilimizin yataq otağı hissəsinə. Gözəl bir yataq otağı hissəsinə sahibdir. Geniş bir hissədir və gələcək hissəsə buranı bölgəlib iki yataq otağı çıxartmaq mümkündür. Əlavə bir qapı açmaqla və mənzilimizin eyvan hissəsini təqdim edim. Burada əlavə bir saxlan hissəsi var. Əlavə bir ləvazimatlarınızı, veşlərinizi bura yığa bilərsiniz. Və burada mənzilimizin eyvan hissəsidir. Sağıza su, qaz, işıq hamısı təchiz olunubdur. Kombi də bura təchiz olunubdur. Yeni Yasamal Jasmin Park yaşayış kompleksində tək şəxsiyyət vəsiqəsinə 81 kvadrat metrlik mənzil satışa təklif olunur. Əldə edə bilərsiniz. Yaşamaq üçün də, kirayə üçün də gözəl bir təklifdir. Və mənzilimizin hamam sanuzel hissəsini təqdim edirəm sizə. Gördüyünüz kimi bura girdi. Unitaz moydadır və burada duş kabin kimi hissə istifadə olunur. Kərmə qansı isti döşəmə təchiz olunubdur və asma tavanı bu hissəyə yığılıbdır. Yəni hamam sanuzel hissə dar deyil, biraz genişdir. Gözəl bir təklifdir sizin üçün də. Yeni Yasamal Jasmin Park yaşayış kompleksində 81 kvadrat 2 otaq mənzil, 2 otaq studiya mənzil satışa təklif olunur. 65 min ilk ödənişlə aylıq ödəniş 1490 manat təşkil edir. Ətraflı məlumat üçün nömrəni əlaqə saxlayın.